yox, bunlar boşuna getsin. Ona görə ən azından nəticə aldığım üçün mən çox sevirəm. Alpley məhsullarını və bu xətləri ən çox da Norveç xəttini çox gözəl, dəyərli xətlərdən biridir. Bu zərdabdır. Mənim həftədə 2 dəfə istifadə etdiyim axşamlar, çünki buna olmaz günəş işığı dəymək. Bu zərdab dəri altı hüceyrələri qidalandırır, bərpa edir və qırışların azalmasına səbəb olur. Bu zərdabdan üzünüzü tərtəmiz yuduqdan sonra bu zərdabı istifadə edirsiniz üzünüzə. Ondan sonra gecə-gündüz kremlərinizi tətbiq edirsiniz üzərindən və əlavə olaraq bu essensiya nəmləndirici essensialdır. Yəni bütün bədənə də istifadə etmək olar, üzə də istifadə etmək olar. O bu cür belə maye halındadır. Yəni krem kimi deyil. Baxın, bu cür mayedir. Bu mayeni mən bu cür tətbiq edirəm üzümə. Hal-hazırda vurmuşam deyə sadəcə göstərmək üçün göstərirəm və kanalımda da vardı. Yəni bunu istifadə qaydasını necə edirəm. Sadəcə üzümü təmizləyirəm və gəlib bundan nəmləndirirəm. Yəni həftədə 2 dəfə bunu Norveç aha turşusunu istifadə edirəm. Bu həftədə 2 dəfədir. Çünki mənim çox 42 yaşım var, çox da qırışlarım yoxdur. Əgər bir çox qırışlar vardısa, məsələn, qırışlarınız bu hissələrdə, yəni göz altına olmaz. Bunu göz ətrafına olmaz. Amma məsələn buralarda çox qırışlar olursa, bunu hər gün axşamlar istifadə edə bilərsiniz. Çünki də ki, yəni belə demək olar ki, əldən gedib də dəri bundan bərpa edə bilər. Və ümumi bütün Norveç xətləri ilə. Mən ona görə həftədə 2 dəfə istifadə edirəm. Tərtəmiz üzə. Amma bunu isə gündəlik nəmləndirirəm ilk öncə bundan. Norveç essensial essensiyayla istifadə edirəm. Ondan sonra bunun üzərindən kremlərimi istifadə edirəm. Çox gözəl nəticə gördüm də və dərimdəki dəyişimi də gördüm.